TikTok-da atdığınız heç bir video kəşfətə düşmür. Amma videolarınızın kəşfətə düşməyini və takipçi qazanmağınızı istəyirsiniz? Yəni bütün hər kəsin TikTokuna giriş eləmək belə giriş elib keçmək istəyirsinizsə, bu videonu izləməyinizi şiddətlə belə tövsiyə edirəm. Çünki elə bir taktikalar verəcəm ki, TikTok-da kral olasınız. TikTok-da məşhur olasınız. Lübən adamın kəşfətində yeriniz olacaq. Bilirsiniz necə? Necəsini bilmək üçün kanala abunə olmağı, videoları bəyənməyi və bildirişləri açmağı unutmayın. Daha çox adama paylaşın ki, daha çox e, TikToker olsun və beləliklə də Azərbaycanın canlı bir TikTokerlərinin əlindən qutarsın. Şap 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 alqış alqış alqış. Nəysə, elkincə sə üç dənə yol verəcəm. Üç yoldan birinə eləsəniz elə tutacaq. Üç yoldan üçünü də elədinizsə, əgər və alandırmadınızsa, keçmiş olsun, sizin kimi bədbaxt insan yoxdur. İlk öncə sizə lazım olan şey bir ədəbət, rekord ilə və fiskal ayğidisi ilə bir yerdə. Bunlar mütləq olacaq, bunlar olmayandan sonra siz zırq kəşfətə düşərsiniz. İlk öncə sizə lazım olan bir TikTok hesabı və bir telefon. Telefonunuzdan sonra TikTok açmaq çox sadədir. Ordan qeydiyyatdan keçirsən, orda nə bilmimizdir, pürt adlarını qoysan falan, yazırsan. Bunlar öz qaydasında. Sonra bir də nə istətdiyiniz ədəbi çəkini götürürsünüz. Və onun onun da bir yerdə çıxtıq videosu çəkirsiniz. Deyirsiniz ki, bəs Allah ha nolsun, bu çəkiyi istifadə eləməmişəm. Bunları sizə verirəm. Sizdəki nə bilm, gedin kefelin şirlərindən elə bir cəmiat 5-10 qəpindən şeydir, varlanacaq da, var olacaq. Ha hə, sonda bu cümləni əlavə edirsiniz ki, bəs əgər nə tədilər onu? Əgər videomu bəyənənsiniz, nə bilim, follow beləsəniz, belə daha çox çeklərlə sizin qarşınıza çıxaracam. Çeklər ana çeklər, birində 1 bir qəpi, birində 3 qəpi, birində 5 qəpi, özüncə tut, vur 15 qəpi olacaq. Şəkildə ayarlayın ki, daha çox kəşfətə düşəsiniz və daha çox ə, like izləmə yığasınız. Sonra Gördünüz, bu alınmadı. Yəni variantı oxudu da 3 dənə, 4 dənə video çəkdi, amma heç biri tutmadı. Onda bilirsiniz nə edirsiniz? Yenə təzədən bir TikTok hesabı açırsınız və yenə təzədən TikTok hesabı açıb profil şəklinizə Quran-ın surələri qoyursunuz. Və videolar çəkməyə başlayırsınız. Bir müddətdən sonra video çəkirsiz, çəkirsiz, çəkirsiz və yavaş-yavaş, yavaş-yavaş, yavaş-yavaş kəşf etə düşməyə başlayırsınız. Kəşf etə düşdünüz, o dəqiqə birinin qarımağına keçdiniz. Qaramağına keçəndə həmin adamı etiketləmədən Abşakov danışmağa başlayırsınız. Ki bəs, nə bilim mənim, öy, mənim nə bilim gözümdə olanı nə bilim nəyisə söyüşmüs əlavə edirsiniz və beləliklə siz kəşf edətsiniz. Özdə böyük miqdarda. Burda telefonun keyfiyyəti, telefonun çəkmə keyfiyyəti və yaxud da nəça P yüksəkliklindən çəkməyin heç bir ənəmi yoxdur. Sizə e, keyfiyyətsiz adamsınızsa, onsuz da kəşfətə düşəcəksiniz. Bu qaçılmaz, e, daha doğrusu qaçılmazdır. Nə qədər videonun keyfiyyətli olsa da, sən keyfiyyətsiz olduğun üçün sıfır kəşfətə düşəcəksən. Sonra başlayırsınız ona, buna, ona, buna söz atmağa və belə ilə ağır dərəcədə kəşfətləsiniz. Ağır dərəcə daha deyirəm sizə, ağır dərəcə kəşfətləsiniz və partladırsınız. Sonra də fikirləşin əgər belə-belə prim kasakası yücəldinizsə, yox bu mənə qane elmir deyirsinizsə. Onda belə bir şey edirsiniz. Açırsınız YouTube-dan bir ərəb musiqisi. Ondan sonra əlinizi göyə doğru tutub güya dua edirmişcəsinə bir video çəksiniz. Və beləliklə bu sayədə like və follow yığırsınız və bir ay yox, bir həftə yox, düz 3 gün içində 1000 izləməni dadırsa, min follow keçirsiniz və canlı yayın açmağa başlayırsınız. Da canlı yayında da nə hüqqə verəsiniz, özünüz bilərsiniz. Gördünüz, bu 3 üç taktikin 3sündən birini mütləq tutmalıdı, alınmalıdı, yoxsa xeyri yoxdur. Əziz insan, sən hələ də bu videonu izləyirsən. Əgər mənim bu dediyim sözləri hərfi ilə yerinə yetirirsənsə, sən həqiqətən də malısan. Bu günlərdən TikTokun Allahım da olsun, TikTok Azərbaycanı çox başı gedibdi də, ətəğa. Kimsə oradan, demək, utanıram, e. orada əstağfırlar. Demə, utanıram. Orda Qurani-Kərimi şəklinə qoyur. Söyüş söy. Nə bilim, orada birisi arxadan bir mahnı açır, əlini göyə qaldırır, deyir ki, bəs nə bilim, dua elir, əslində bilmirəm, ağlından keçən dua bu olur ki, Allahım bu video olmayıb 20 kəz izlənsiniz. Allahım nəsən? Yəni belə şeylər həqiqətən də yənzərəfət ola bilməz. Belə şeyin istifadəsi ola bilməz. Belə şeyin primi ola bilməz, qardaş. Yəni 50sini səl eləmiyən, eləmək fikriniz varsa da o fikrinizdən daşının, çünki Allah hamda olsun bu TikTokun getdik cəzası çıxır. Yəni mənim bu videonu çəkməkdən məqsədim ondan ibarətdir ki, yəni bu dediklərimdən bir dərs çıxardasınız, bir şey başa düşəsiniz. Və yəni mənim məqsədim əslində onları pisdəməkdir. Pisdəməkdir nəyə görə? Çünki yəni Video çəkməklə heç kim səni bilməyəcək ki, sən İmam Hüseynin aşiqisən və yaxud da Allahı sevirsən. Bu, yəni sənin tamamilə qəlbində olan bir şeydir. Sən bunu millətə duyurmaya da bilərsən. Allah onsuz da yuxarıdan görür səni. Yəni sən bununla istifadə edib video çəkib like, follow xətrinə belə şeylər eləməyin Düzgün bir şey saymıram. Yəni bu sözlərimin da altında dururam. Yəni kimsədə bu sözümə görə məni inanmıram ki, nəsə bir e, pis ifadə işlədə və ya pis söz işlədə. Onsuz da görərsiniz, bu kommentlərin altında bəlkə də partiya da birlər sövhüşlərindən ya da partlamiya da bilər. Mənim üçün heç bir önəm yoxdur. Mən burada düzləri çatdırıram sizə. Yəni mənim üçün burada heç bir qorxulacaq bir çəkiniləcək bir şey yoxdur. Amma Allahın nosu ya axır vaxtda TikTok Azərbaycan zay zaylaşır get-gedə. Çünki bilirsiniz, yəni belə şeylər düzgün deyil də. Əstəfərlə Allahın adından istifadə edir, prim kasma. Düzələn deyirlər. Allah hamd olsun düzələn deyirlər. Belə deyilir ya. Ancaq siz izləyicilərimiz başa düşürsünüz. Hə indi deyəsiniz ki, bəs Bunları da kəşfətə düşmə səbəbləri var da. Təbii ki, bunların kəşfətə düşmə səbəbləri var. Onların kəşfətə düşmə səbəbləri elə siz izləyicilərsiniz. Deyim nəyə görə? Siz siz izləyirsiniz o videonu, siz like atırsınız, siz takip atırsınız və belə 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 bunların sayını artırırsınız. Etməyin, eləmin, lazım deyil belə şeylər. Hər, yəni normal təfəkkürlü insan, normal düşüncəli insan fikirləşə ki, o insanın qəlbində varsa. Yəni bunu çölə bildirməsə də olar. Bu, yəni insanın qəlbində varsa o insana o öz qəlbində olan Allah yetər. Yəni əslində bunlara həqiqətən də səbəbsizsiniz. Yəni siz əgər bu videoları bəyənməsəydiniz, bu videoları demirəm də, yəni mən videolarımı demirəm. O videoları bəyənməsəydiniz, o videolara görə o insana takip atmasaydınız, bu gün TikTok Azərbaycan halı bu gün də olmazdı. Vallahi ağlınızı başınıza yığan, heç yaxşı bir şey eləmirsiniz, heç düz yolda da getmirsiniz. Yəni durub sonra mənim yorumlarımın altında da min bəhanə ürədib mənə min dənə fikir, min dənə söz yazmayın ki, belə-belə eləmişəm. Çünki mən bilirəm düzgünün nə olduğunu, düz nəyin düzgün olub olmadığını. Yəni sənin sayəndə öyrənməyəcəm mən nəyin düzgün olmadığını. Mən sadəcə ə, izləyicilərimə və məni izləyən hər kəsə çatdırmaq istəyirəm ki, belə bir şey etmək olmaz, belə bir şey düzgün deyil. Başa düşünmə almasın. Nəhsə dostlar, video bura qədər idi. Məni izlədiyiniz üçün sağ olun. Kanalı abunə olmaq və bildirişləri açmağı unutmayın. Sağ olun, sağlamat qalın. Görüşmək ümidilə.